Yenidən bəxş olunan bu həyatı ömrü yarımçıq qalan şəhidlərimizin sağlamlığını, Qarabağda itirən qazilərimizin gəncliyinə, cavanlığına, itirilən sağlam canlarına borcluyuq. Bugün borclu olduqlarımızdan daha ikisini xatırlayacağıq. Hər iki qəhrəmanın adı Turaldır. Həyatları da adları qədər bənzərdir. Ayrı-ayrı illərdə eyni gündə doğuldular. Ayrı-ayrı tarixlərdə eyni ildə şəhidlik zirvəsinə yüksəldilər. Hər ikisinin ailəsi doğma yurdlarından didərgin düşüb. Bu ədalətsizliyin bərpasında isə onların da payı var. Vətən mübarizəsində, vətən müharibəsində iştirak etdilər və cəsurluqları ilə seçildilər. Yaşasaydılar, bugün biri 28, digəri isə 25 yaşını tamamlayacaqdı. Ömürləri yarımçıq qalsa da ölümsüzlük qazanan qəhrəmanlardan danışacağıq. Ailəsi Xocavəndin Tux kəndindən köçkün düşəndə Tural hələ həyatda yox idi. Bir il sonra dünyaya gəlişi ilə Abdullayevlərin ümid çırağına çevrildi. O zaman heç kimin ağlından da keçmirdi ki, gün gələcək doğma Xocavəndin işğalçılardan təmizlənməsində onun da payı olacaq. Vətənə, torpağa bağlılığı, düşməndən qisas hissi gətirmişdi onu hərbə. 8 ilə yaxın müddətdə ön xəttə xidmət etmiş, özünü peşəkar hərbçi kimi yetişdirmişdi. 3-7 snayper bölüyündə, sonra həmlə taburunda xidmət edib Tural. Vətən müharibəsinin ilk günlərindən cəsurluğu ilə seçilib. Cəbrayil istiqamətində böyük şücaətləri olub, Hadrut istiqamətlərində güclü döyüşləri olub, təşəbbüsləri çox olub. Hətta orada deyirlər, bir yüksəklik var, Devyatka deyilən ərazidir. Orada bir bayraq da sancılıbdır. İlə bu saatlarda uşaqların hamısı deyir ki, Abdullayev Tural taxıbdır bayrağı oraya. Özünü dərk edəndən ən böyük arzusu olub, ulularının yurdunu azad görmək. Arzusuna çatdı, həm də bütün həyatı boyu can atdığı Xocavənddə şəhidlik zirvəsinə yüksəldi. Gizir Tural Abdullayev. Cəsur, qoçaq, vətənpərvər bir uşaq oldu, qorxmaz, döyüşçü, tək uşaq idi, tək bala idi. Vaxtı olmadı ki, heç olmasa gələ bir ay döyüşdü, o uşaq gələ bir ayın içində bizlə görüşək, bir ona biraz şey olacağım ki, kaş ilə bircə dəfə də gəlib görüşək. Tural ailəli idi, bir oğul və bir qız övladı vətənə əmanət qalıb. Övladlarım həmişə vətənə sevgili, vətənə daha çox vətən sevər, vətənpərvər bir insan kimi böyüdürdü. Mən həmişə deyirdi ki, düzdür, ailəmi də sevirəm, yəni bir ailə kimi. Amma ki, mən hər zaman Qarabağ torpaqları işğalda azad olduğuna görə ən çox Qarabağ torpaqlarına sevgimi, istəyimi ona bildirməliyəm. Bugünkü gündə yəni şəhidlik zirvəsinə ucaldı. Qəhrəman gizir Tural Abdullayev oktyabrın 24-də şəhidlik zirvəsinə yüksəlib. Ölümündən sonra Füzulinin, Cəbrayılın azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif olunub. Daxili qoşunların xüsusi təyinatlı döyüşçüsü olan Tural Bayramlı da şəhid gizir Tural Abdullayevlə oxşar talini bölüşür.